smakartla bağlı müraciət edin, əməlin. Kifayət qədər borcumuz var qaza. Yəni, ödəniş ödəmə təbəçətini çəkirik. Xahiş edirəm ki, mənim müraciətim qəbul eləsiniz, smakartla mənim prosikim təmin olunsun. Yəni, istəyirsə borcumu da ödəmək istəyirəm. Bu sözləri Beyləqan rayon sakini Anar İsmailov açıq mikrofon aksiyası zamanı bildirib. Aksiyada iştirak edən vətəndaşlar qaz təchizatı ilə bağlı üzləşdikləri çətinliklərdən söz açıblar. Bizdə evin üstü elə bir qoşa tikilibdir, evin üstü bir vuruldu. Bir vurulduğuna görə hər şeyləri ad denilir. Hasar ad denilir, yəni darvaza, suyu, ışığı hamısı ad denilir. Bir dənə üstü qoşa vırıldığına görə qaz birinə verirlər, elə bil, ikinciyə vermir. Mən 5 ildə ayrılmışam, evimdə var, qazım yoxdur. Sizə xahiş edirəm, mənim evimə adı nədir, qaz çəkəsin. Qazım vandadır, haradadır evim? Qaralar kəndində. Qaralar kəndində. Təzə məhlədə yaşadığıma görə mənim vəsaitim yoxdur da ora qaz çəkməyə. Yəni, cəmsi 2 evdir, təzə məhlədir. Yəni, xəttə uzaqdadır, oranın gəlməyə üçün xeylaq vəsait lazımdır. Özüm də müharibə iştirakçısıyam və sizdən xahiş edirəm ki, mən qaz çəkilməsi barəsində mənə kömək edəsiniz. Mamşan daxilində kömək eləməyə qaz çəkilsin. 8 ildir mən qazsız. Allaha and olsun, Allah Taala hamınızın balalarınızı gözünüzə sırağ eləsin. Mənim yeganə bir oğlum var, o qış uzunu bu qapılardan odun yığmadı, çöldən odunlamaqdan da canına bezir. Özüm də birinci qrup əlilərim. Ünvanlanan bütün suallar Sokar Azərqaz Təsisalat Birliyinin əsaslı təmir şöbəsinin rəis müavini Məsləhət Yunusov və Tərtər Regional Qaz İstismarı İdarəsinin rəhbər şəxsləri tərəfindən cavablandırılıb. Bir sıra müraciətlərin dərhal nəzarətə götürülməsi ilə bağlı yerindəcə tapşırıq verilib. Növbəti səyyar qəbul otağı Bərdə rayonunda qurulub. Sokar Azərqaz Təsisalat Birliyi olaraq açıq mikrofon aksiyası həyata keçirilir. Açıq mikrofon aksiyası ondan ibarətdir ki, vətəndaşların yerlərdə qaz təsərrüfatına aid olan problemləri burada dinlənilsin, həmin o problemlərin həlli istiqamətində rəhbəriyə məlumat verilsin. Nə problemlər varsa, problemlərinizi deyin, biz vətəndaşların problemini dinləyib və onların həlli istiqamətində addım atmaq üçün həmin bu aksiyanı həyata keçiririk. Sizin bütün çıxışlarınız həm protokol qaydada, həm çəkiliş formasında qeydiyyat alınır və bu da rəhbərliyə, biz buradan geri zam olunur, geri qaydandan sonra onlar hamısını rəhbərliyə təqdim edəcək. Hər kəs səmimi, açıq, nə sualınız var verin, biz eyni sizin sualları burada olanı burada cavablandıracaq, olmayanı rəhbərlik qarşısında qaldıracaq, həm sizə qeydiyyatlarınızı qoyacaqsınız, məlumat və hər bir vətəndaşa qoyulan sual barədə məlumat veriləcək. Vətəndaşlar səyyar qəbul otağının imkanlarından yararlanaraq qaz təsərrüfatına dair problem və təkliflərini səsləndiriblər. Bərdə rayonunda Bahadur Hacıyev küçəsində yaşayırıq. Təzə məhəllə deyilir, yəni orada bizim qazımız yoxdur, 2007-dən oranı almışıq, 2016-dan yaşayırıq, problem yaşayırıq, odunumuz yoxdur, yəni çatırıb ala bilmirik də, bu dövlətin sayğacı qoyulsun, kominalı biz də ödəyək. Nə qədər orada küçədə yaşayış var, ailələr var, körpə uşaqlar var, qışda çox çətinlik çəkirik. Dək gün müharibə veteranı, bizə qaz sayğacı çəkilməyini istəyirəm. Mənim oğlum bu ikinci vətən müharibəsi iştirakçısıdır. O döyüşlərdə olub veterandır. İşlə əlaqəli problemi var. Onu işlə təmin eləmək üçün qaz idarəsində mi, nədir, nə sizin bizə köməyiniz dəyərsə sizdən onu istəyir. Təlimdə az yaşlı uşaq var. Qaza olan borcum da yığılıbdır. Sizdən bir dənə elə bir xahişim var ki, yəni imkanlar onu dəyişərdiniz. Yəni mən də elə bil o vəziyyətdən çıxa bilərdim. Bir dənə mal lazımdır ki, smart kart qoysun. Daxil olan müraciətlər Sokar Azərqaz Təsisalat Birliyinin rəhbər şəxsləri tərəfindən cavablandırılıb, vətəndaşlara lazımı izahat verilib. Hər bir müraciətin nəzarətə götürüldüyü aksiya iştirakçılarının diqqətinə çatdırılıb.